Rusiya Federasiyasının ölkəmizdəki səfirliyinin müvəqqəti işlər vəkili Xarici İşlər Nazirliyinə dəvət olunub. Xarici İşlər Nazirliyindən verilən məlumata görə, görüş zamanı Rusiya Federasiyası Dövlət Dumasının deputatı, Rusiya Liberal Demokrat Partiyasının sədri Vladimir Jirinovskinin, Komsomolskaya Pravda Radiosunun İtogası Jirinovskom proqramının cari ilin 30 iyul tarixli buraxılışında Azərbaycanın dövlətçiliyi və rəhbərliyi ünvanına səsləndirdiyi qərəzli və təhqiramiz fikirləri ilə bağlı ciddi narahatlıq və etirazımız müvəqqəti işlər vəkilinin diqqətinə çatdırılıb. Rusiya Dövlət Dumasında deputat mandatı ilə təmsil olunan bir şəxsin bu davranışının qeyri-etik olmaqla yanaşı, dövlətlərimiz arasında mövcud olan dostluq və strateji tərəfdaşlıq münasibətlərinin ruhuna uyğun olmadığı, habelə bu münasibətlərə zərər gətirilməsinə hesablanmış məsuliyyətsiz və təxribat xarakterli ifadələrin səsləndirilməsinin qəbul edilməz olduğu vurğulanıb. Sözügedən xoşa gəlməz hal ilə bağlı qarşı tərəfə Azərbaycan Xarici İşlər Nazirliyinin notası təqdim olunub. Qeyd edək ki, Jirinovski çıxışında Rusiyanın 200 ildir Cənubi Qafqazda olduğunu və orada yaşayanların bu müddət ərzində onların bayraqları altında yaşadığını deyib. Əlavə olaraq, Jirinovski Paşinyanı Rusiyanın xilas etdiyini bildirərək, Əliyevi də yalnız Rusiyanın xilas edə biləcəyini deyərək bu sözləri əlavə edib. İlham Əliyev Azərbaycanda diktatura rejimi qurub və postunu itirməkdən çox qorxur. Biden istəsə, 2 həftəyə Əliyevi devirər deyə Jirinovski əlavə edib.